Papam. Ay can. Çay içirsen. Yo, yola çıkacağım. Ne çay? Yaxşı. Bu dağda maral gezer, telini darar gezer. Mən yaran eləmişəm, ay gülüm, yar məndən kənar gəzər. O, qızım, necədir? Papa, hara belə hazırlaşırsan? Zəhmətkeşlərlə görüşə gedirəm. Olmasın sənin bu zəhmətkeşlərindən. Nə olub ki? Bəs mən onlarla görüşməliyəm, problemləri həll eləməliyəm. Buy, mənim nişanım var. Yapışdı yenə o gülmə şəkərindən. Bu ay mən bunun üçün əziyyət çəkmişəm. Sən nə danışırsan? Ay baba, taxma da onu da. Bilirsən ki, xoşum gəlmir. Yox, yox, sənə xoşun gəlməklə deyir ki, bunun özü bir gözəllikdir. Yapışmısan, gülmə şəkərindən, eləyə. Bax, belə. İndi yaxşıyam? Baxım. Yaxşı. Sağ ol. Yaxşı yol, baba. Olur abi. Sağ ol, kızım. Sağ ol. Ay baba, ne oldu sənə? Mənim bananım anı. Medalım anı. Ne burada? Medalı ver bura. Saxla bunu. Mısır benim bir günüm olmaz. Başın ne günü kaldı senin? Ay da. Buyur. Al kızım. Prozesi bana. Ha? Oy, buradadır, buradadır. Sana ne diyeyim? Ay. Ay, ay. Lanete gelesin. Ay. Lanete gelesin. Sana ne diyeyim? Terbiye, hesret olmuş. Terbiyesiz. Götürüp bananı atıp ayağımın altına. Görəsən, mənim bəxtim o vaxt açılacaq. Aha. Görmürlər də. Xatuba, xatuba. Xatuba. Xatuba bacı. Bacı? Bəli. Mən qızım. Doğrudan, bu resmeydə qız olan. Burada həyətdə bir adam görmədim. Bu bananı yiyib, qabığın yeri atıblar. Yox, görməmişəm. Yəqin o bananı atan köpək oğlu indi evindədir. Bundan da söz xəbər almalı deyir. Allah ağıl versin. Mənə? Yox, yox, bu bananı atana. Kişi, aslan kişi. Eşidirəm. Sizcə mən... Gözələm. Çox gözəlsən. Doğrudan. Sən bu həyətin işığısan, nurusan. Doğrudan. Həlbəttə. Bəs onda məni niyə alan yoxdur? Həlbəttə, buranın gözü zəifdir. Mən tələsirəm, vacib işim var. Bananı yerə atmaqla həyətin ekologiyasını pozurlar. Bunun da atasını belə yandırdım.